Tamam dostlar, bu günün yeni saatini size təqdim edirəm. Saatin linki video rəylər qismində və açıqlamalar qismində var. Birinci xana e-mail unvanı, ikinci xana saata giriş parolu, ən sonuncu xana isə burada yerləşən kodu yazıb qeydiyyat olursunuz. Çox danışmadan saat barədə məlumat vermək istəyirəm. Videoya başlamazdan əvvəl qeyd edim ki, dostlar, videoda yatırım tövsiyəsi edilmir. Yəni, bu video yatırım tövsiyəsi xarakterli deyil. Yəni, bu, mən sadəcə öz yatırım etdiyim saytdır və bunu bölüşürəm. Kimlər istəyir, depozitlər istəyir, etməz. Yəni, bu, artıq hər kəsin öz iradəsindən asılıdır. Deməli, VIP hissəsinə daxil olduqda biz burada paketləri görürük. Gündəlik 2 dollar 30 sent qazandıran var. 20 dollarlıq paket gündəlik 6 dollar 20 sent qazandırır və digərlərinə də girib özünüz baxa bilirsiniz. Mən minimum depozit etmişim və task bölməsində daxil oluram. Buradan gündəlik qazancımı götürmək üçün complete yazısına basıram. Biraz gözlədikdən sonra bizim gündəlik qazancımız hesabımıza gəlir. Və bundan sonra withdraw hissəsinə basaraq pulumuzu çıxarış edə bilirik. Kvota bölməsində 2.50. Withdraw adres bölməsində USDT rejim adresinizi kopyalayıb həmən xanaya yerləşdirirsiniz. Ən sonuncu xanaya isə ödəniş parolunuzu, yəni sayta giriş parolunuzu yazıb konfirm edirsiniz. Bundan sonra sizin çıxarışınız uğurla alındı yazır. Dostlar, 3-5 dəqiqə ərzində sizin hesabınıza gəlir. Depozit etmək istəyən dostlar üçün burada recharge bölməsi yaradılıb. TR20 USD olan yeri seçirsiniz. Burada adresi kopyalayıb depozit etmək istəyənlər etdikdən sonra recharge complete-ə basırsınız ki, depozit təsdiqlənsin. Yenə də qeyd edirəm, video yatırım tövsiyəsi deyil. Team qismində də sizin dəvət linkiniz və dəvət kodunuz yerləşdirilib. Həmən dəvət linki və dəvət kodu vasitəsilə level 1 referallarından 12%, level 2 referallarından 2%, level 3 referallarından yenə də 2% komanda gəlir qazancı əldə edirsiniz. Bu qədər dostlar, sağ olun, sağlıqla qalın.